burada ya siyasi rahat olmalıdır ki, Prezident İlham Əliyev deməlidir ki, seçkini şəffaf keçirdin, ya da xalq çıxmalıdır ortalığa, şəffaf keçirdin. Bunun siyasi iradə ilə olacağını mən zənn eləmirəm. Ancaq yolu budur ki, xalq çıxıb ortalığa seçki tələb eləməlidir. Prezident siyasi iradə göstərib deməlidir ki, şəffaf seçki keçirir. Ya da xalq ortaya çıxıb şəffaf seçki tələb etməlidir. Bu fikirləri Kanal 13-ün sahibəsi zamanı şair publisist İlqar Atabəyli bildirib. Bizim sistem kökündən dəyişməlidir və biz seçki sisteminə keçməliyik deyə o əlavə edib. Ətraflı müsahibəni izləyək. İnsanları həbs eləməklə vəzifədəki adamları heç nə dəyişməyəcək Azərbaycanda. Azərbaycanda dəyişiklik olan, yəni 700 yaşlı adamı çıxartdıq, gətirdik cavan oğlanı qoyduq, elədirmi? Ad çəkmirəm, ad çəkməyin burada mənası da yoxdur, rolu da yoxdur. Bəyəm, həmin o işdən çıxartdığımız adamlar 90-cı illərdə, 93, 94, 95, 97-də vəzifəyə qoyum. Onlar cavan oğlan idi, damcı. 30 ildə işləyirlər, elədirmi? 28 ildə, 25 ildə işləyirlər, yaşlaşıblar. İnsanların nə yaşıyı, nə kateqoriyası, burada olan, burada bir dəyişiləsi bir şey var. Yəni, bir nüans var, sistem. Yəni, bu günləri generalların hamısını həbs elə. Deputatların da hamısını qov, təzəsini gətir. Heç nə dəyişməyəcək. Qardaş, biz sistemi dəyişməliyik. Biz sistem nədir? Bu xalq bilməlidir, Azərbaycan xalqı bilməlidir ki, sistemi dəyişmək nədir? O, bunlar elə bilir ki, nə isə yıxıb yerinə nə isə qoysan, bilidir. Sadəcə olaraq Azərbaycan xalqı tələbinlə ortalığa çıxmalıdır ki, seçki tələbini, seçki hüququn tələb eləməlidir. Və insanlar prezidenti, parlamenti, bələdiyyə seçilən üzvləri seçməlidir. Qoy Fəzail Ağmalı seçilsin, qoy Elman Nəsirov seçilsin, Siyavuş Noruzov seçilsin. Mən inandırımsa ki, həmin adamları xalq seçsə, onlar dəyişəcək. Həmin o Fəzail Ağmalı mən yaxşıdan gəlirəm 89-cu ildən, bu mübarizə adam idi. Başta gördü ki, bu yol sərf edir, hökumət aparıb bunu deputat seçir. Çünki hökumət seçir də bunu. Burada ya siyasi rahat olmalıdır ki, Prezident İlham Əliyev deməlidir ki, seçkini şəffaf keçirdin, ya da xalq çıxmalıdır ortalığa, şəffaf keçirdin. Bunun siyasi iradə ilə olacağını mən zənn eləmirəm. Ancaq yolu budur ki, xalq çıxıb ortalığa seçki tələb eləməlidir. Bax, bu günləri Milli Məclis dəyişməyə böyük ehtiyac var. Yəni, bizim bu sistem dəyişməlidir, biz seçki sisteminə keçməliyik. Bütün dünya belə formalaşıb. Xalq seçkidə bir dəfə səhv eləyə bilər, iki dəfə səhv eləyə bilər, həmişə səhv eləyə bilmər.